Qarabağın baş məşqçisi Qurban Qurbanov Almanya'ya səfərə yollanıb. Bundesliga'nın lideri Bayern'in düşərgəsində olan təcrübəli mütəxəssis burada komandanın çalışdırıcısı Xabi Alonso ile görüşərək ona Qarabağ xalçası hədiyə edib. Daha sonra Qurban Qurbanov Leverkusen təmsilçisinin hazırlıq prosesini izləyib. Səfəri barədə Qarabağın rəsmi saytına açıqlama verən Qurbanov, Bayern'in oyun üslubu və uğurlu nəticələrinin onu cəlb etdiyini və Xabi Alonso'nun iş prinsipləri ilə çox maraqlandığını bildirib. O əlavə edib ki, Alonso'nun vaxtı ilə futbolçu kimi çıxış etdiyi klublarda işləyən məşqçilərin iş prinsipləri ilə də maraqlanmaq niyyətindədir. Qeyd edək ki, 2022-ci ilin oktyabrından komandanın sükanı arxasında olan Xabi Alonso'nun rəhbərliyi ilə Bayern cari mövsümdə inamlı çıxışı ilə diqqət çəkir. Özünə məxsus oyun üslubu ilə seçilən kollektiv Bundesliga'da lider olmaqla yanaşı, Almanya Kuboku və Avropa Ligasında da yoluna uğurla davam edir.